vaxtınız xeyirli olsun xanımlar və cənablar. Kim sevirsə idmanı verişinin növbəti buraxılışı ilə mən Məhəmməd və mən Nadir hər birinizə salamlayıram. Məhəmməd xoş gəlmisən. Sən də xoş gəlmisən Nadir. Sən çox sağ ol Məhəmməd. Məhəmməd bu gün səni sürprizlər gözləyir. Bu sürpriz gözləsin bir də söz deyim. Yay tərzində gətirmisən artıq. Qısa qol, köynəkcə geyimisən, yay gəlib artıq. Artıq vətənimizə yay gəlib, havalar qızır. Dənizə açan gedirik. Dəniz idman növünü çəkmişik də. Yox, dənizə. Verişi bitirib gedərik, yaxşı. Hə. Qarpızımız. Səni yeməyi öldürsün, ay Məhəmməd, deyən da. Məhəmməd, səncə hansı idman növünü çəkirik bugün? Bugün hansı idman növünü çəkirik? Bakı Olimpiya idman kompleksinə gəlmişdik. Ay, sağ ol, səncə. Bugün bir də semtiklər deyək ki, bir ipucu versən. Top da var idman növündə. Top var. Hə, topdan istifadə top, edirlər. Top varsa biz basketbolu, futbola getdik. Top. Aha. Handball? Yox, yox. Bir ipucu da verirəm. Musiqi də var. Top musiqi. Aha. Top musiqi. Ağlıma bir şey gəlir. Gəlibsə deyil. Yox, yenə yanlış olar. Bu dəfə sən bəlkə deyəsən, Nadir. Tamam, bu dəfə tapamadın, amma at yarışını tapmışdın. Tapmışdın. Eybi yox. Məhəmməd, bu dəfə səni gətirmişəm bədii gimnastikaya. Bu deyəcəkdim. Deyəcəkdim. Bəli, bədii olmasa da gimnastika deyəcəkdim. Hiss olunurdu. Qonağımız Ləman xanımdır. Ləman xanım. Bəli, Respublikamızın tanınmış idmançısıdır. Artıq məşqçi işləyir. Ürəyini istəyir vaxt itirmədən, gedək onunla tanış olaq, gimnastikanın sirrlərini bizə öyrətsin. Gimnastikanın sirrləri çoxdur. Çoxdur, bədii, 11 növü var. 11 növü var, bədii gimnastikada o növlərdən biri. Və gimnastikada dediyi kimi həm topla var, həm ipli olur. Ay, so. Və bir neçə daha. Gürzlər də var. Nələr? Gürzlər. Gürzlər də var dediyi kimi. Əsən heç vaxt itirməyə, çox doğru deyirsən, içəri keçək, Ləman xanımla bir həm söhbət olaq, daha ətraflı məlumat alaq. Elə isə, əziz izləyicilər, onu demək istəyir ki, kim zəlirsə idmanını növbəti bölmə. Əla bir şəkildə başlayır, bu həftə Nadir məni ara gətirdi, bədii gimnastikaya. Bizi qaçırmayın, gedək. Getdik. Gedək. Təşəkkür edirik ki, sizə bizim dəvətimizi qəbul edədiniz, öz zalınıza dəvət edədiniz. Var olun, Məhəmmədlə də tanış olun. Məhəmməd, necəsiniz? Sağ olun, sağ olun. Sanki bugün bizi bugün burada qonaq edirsiniz, biz sizin bugün burada qonağınızıq. Ocaq İdman Klubuna çox təşəkkürümüzü bildirir. Vəfa xanıma, rəhbəri Vəfa xanıma çox təşəkkürümüzü bildirir ki, bizi bugün burada qonaq edirsiniz. Və eşitdiyimə görə bugün burada gələn kimi eşitdik ki, çox idman növləri burada var. Bəli. Biz o idman növləri haqqında inşallah yenə gələrik bura. Gəlin, mütləq gələrik. İlk sualı icazənlə Nadir, mən Ləman xanıma. Sual verəcəksən Məhəmməd, mən hatırladım ki, bir ay mən sənə sual verəndə idman növünü yaxşı düzgün tapmadın. Yekunda mən dedim, bədii gimnastika üzrə məşqçidir Ləman xanım. Sən elə mən dedin ki, topla, öyle, böyle, mən belə qəribə gəldi mənim özümə. Oldu, basketbol oldu. Topla başqa hansı idman növləri var ki, dedim. Həqiqətən, dedin kimi, bədii gimnastikada. Ayşə, indi Ləman xanım gimnastikanın bizə bəlli olmayan sirrlərini sənə üçün açıqlayacaq. Mənə bəlli olmayan bilirsən nədir? Bu yaşda artıq tələbələr yetişdirmək. Ayşə. Maşallah, uğurlarınız bol olsun. Çox sağ ol. Yəni, necə oldu siz özünüz gimnastikaya başladınız? Əslində, oradan başlayaq. Ayşə. Necə yaşınızdan itibar? Və necə oldu ki, bu yaşda artıq siz kimin 2000-ci ildə dünyaya gəlmişsiniz. Bəli. Yəni, artıq sizin 24 yaşınız var. Bəli. Maşallah, və bu yaşda belə bir uğura sahib olmaq necə oldu? Mən özüm valideynlərimin dəstəyi ilə 4 yaşımda gimnastikaya gəlmişəm. Buradan da digər valideynlərə məsləhətim odur ki, yəni uşaqlardan 4 yaş tamam olan kimi əgər professional, yəni peşəkar idmanı istəyirlərsə 4 yaşından yazdırsınlar. Biz də gimnastika, yəni bədii gimnastika uşaqları 4 yaşından qəbul edirik. Özünüz necə oldu? Yəni? Özüm 4 yaşından başladım, sonra peşəkar məşq elədim. Sizin həvəsi olub, yoxsa valideynlərin üzr istəyirəm? Mənim həvəsim olub, ilkdən evdə televizordan görmüşəm, sonra onların da dəstəyinə bu idman növünə gəldim.
Bir neçə beynəlxalq yarışlarda, yerli yarışlarda Azərbaycanı təmsil elədim, idman ustalığı qazandım. Maşallah. Və sonra da məşqçi kariyerimdən devam edirəm. Bir soruşuram, bunu Nadirin fikrini bilirəm, ona görə Nadirdən soruşmuram. Elə bu sizdən soruşmuram, ayağa durun, mənə bir baxın, məndən gimnast olar mı? Olmaz. Olmaz. Bəncə artıq gecikim. Gecikim, əlbəttə. Yaş böyük rol oynayır. Gimnastikada bədən böyük rol oynayır. O zaman Nadirdən alınar. Siz yəni məndən alınmaz. Əslində, yəni, gimnastika hamı üçün növü var ki, harada ki, siz də özünüzü bu idman növündə sınaya bilərsiniz. Baxın, gimnastika növlərdir. Burada belə görürüm, balalarımız birin əlində top var. Digərlərində başqa-başqa alətlər var. Bu gimnastika növləri sayılır, yoxsa? Yox, bu hazırda biz gimnastikanın bədii gimnastika dalındayıq. Bədii gimnastikanın isə alətləri var. Alətlər fərqlidir. Bəli, top, halqa, güzlər, lent və ip. Və ip. Digər 11 növü var dediniz. O gimnastikanın digər 11 növü, ümumi olaraq, bəli. Görürsən, Nadirə xanım, bədii gimnastika deyəndə ilk öncə beynə zərif, incə xanım gəlir. Bəli. Amma bu incəliyin arxasında ağır məşqlər, ağır sədələr, yaxşı gimnast olmaq üçün, bax, misal üçün, nəyə qurban vermişsiniz? Ya nəyə qurban vermək lazımdır? Yaxşı gimnast olmaq üçün ən böyük şərt disiplinaya riayət etməkdir. Nizam-intizam. Əgər uşaqlıqdan həm valideyn, həm məşqin köməyi ilə nizam-intizama gimnast öyrəşsə, onun üçün gələcəkdə də rahat olacaq. Nəticə qazanmaq, böyük uğurlara imza atmaq. Siz nəyə qurban vermişsiniz bəs? Yaxşı gimnast olmaq üçün? Çox şey. Yəni, yaxşı gimnast olmaq üçün bizim bir çox saatimiz, yəni günümüzün çox saati zalda məşqlərlə keçir, ağır məşqlərlə keçir. Hansı ki, biz bunu sevərək, istəyərək eləyirik və axırda da nəticəsini görəndə yəni, böyük uğura imza atmış oluruq. Yəni, belə çıxır ki, vaxtınızı, zamanınızı qurban verir. Zaman gedir. Ən çox zaman, ən önəmlisi zaman gedir. Ən önəmlisi də nadir olsa. Məşqlər zamanı, yarışlarınız zamanı gözəl musiqilərdən istifadə edirsiniz. Bəli. Yəni, musiqi nə qədər önəmlidir və pis musiqi ilə yaxşı çıxış eləmək olar? Əlbəttə, yəni əslində musiqi seçimi gimnastdan və məşqçidən, həm də xoreoqrafdan asılı bir şeydir. Gimnastın xarakterinə uyğun olaraq musiqi seçilir və o musiqi sədaları altında həm məşqçi, həm xoreoqraf birlikdə 1 dəqiqə 30 saniyə ərzində bir kompozisiya yaradırlar. Çünki musiqi bədii gimnastikada çox böyük rol oynayır. Artistika, məsələn, artistizm üzrə hakimlər də musiqiyə görə ballarını təqdim edirlər. Yəni, musiqi böyük rol oynayır. Azərbaycanın gimnastika inkişafını necə görürsünüz? Azərbaycanda gimnastikanın inkişafı son, yəni bir 10 ildə çox yəni, sürətlə inkişaf edib. Hansı ki, demək olar ki, Azərbaycanda 70-80% uşaq gimnastika ilə məşğuldur. Son 10 ildə çox populyarlaşdı bu. Bunun da böyük səbəblərindən biri biz hər il Bakıda Dünya kubokları keçirdirik. Bədii gimnastika üzrə, idman gimnastikası üzrə, kişi və qadın idman gimnastikası, batut və tamding üzrə. Bu ənənəvi olaraq artıq bizdə hər il Milli Gimnastika Arenasında keçirilir. Belə yarışlarda, böyük yarışlarda çox dünyadan ən yaxşı idmançılar, gimnastlar bura yığılır. Bu da balaca uşaqlar üçün böyük bir həvəs olur. Gimnastlar kariyerasını tez başa vururlar. Səbəb nədir? Başıma dəyməz. Bunun cavabını mən də bilirəm, ən azı. Mən nəmə axamlasım? Mən də bilirəm cavabını. Deməli, bu əslində gimnastın özündən asılıdır. Əgər travma alırsa, müəyyən bir zədə olursa, avtomatik kariyerasını daha tez başa vururlar. Amma məsələn, bizim gimnastımız Zöhrə Ağamirova yaşı az deyil, amma gimnastikanı davam etdirir. Bu da böyük bir nümunədir bizim gimnastlarımız üçün. Bəli, hazırda olimpiyadaya lisensiya qazanmış bədii gimnastımızdır. Onun da 22-23 yaşı var. Yəni, bu da az deyil bədii gimnastika üçün. Və bir söz soruşum. Qidalanmaq, yatmaq, durmaq sizin həyatınızda önəmli bir parçasıdır, yoxsa? Qidalanma əlbəttə ki, bir idmançı fərqi yoxdur gimnast olsun, hansı idmanla məşğul olursan, o düzgün qidalanmalısan, çünki məşq prosesində bu rol oynayır. Tələbələrinizdə ən kiçik yaşlı tələbəniz neçə yaş var?
Hazırda. Ve gördüyünüz və həqiqətən 2 yaşında bir tələbə gördünüz? Yox, yox. Bizdə gimnastikada 4 yaşında başlayırlar. 4 yaş tam olur, ondan sonra biz başlayırıq. Ən böyük yaşlı tələbəmiz gəlib 17 və ya 18 və 20 yaşında mən gimnastika ilə məşğul olmaq istəyirəm. Onu biz gimnastika hamı üçün idman növünə yönəldirik. Əgər həvəskar olaraq professional artıq gecdi. Amma həvəskar olaraq, yəni nadir, bu sənin üçün də mənim üçün bir yaşılı ışıqdır sizində. Aslında, həvəskar olaraq... İdman heç vaxt gec deyil mənim üçün. Həvəskar olaraq, məsələn, gimnastika hamı üçün də gimnastlarımız var ki, xaricdə gedirlər, bizi festivallarda təmsil edirlər. Azərbaycanda beynəlxalq gimnastika hamı üçün yarışları keçirilir, hansı ki, yəni həvəskarsan, amma bu idman növündə özünü sınaya bilirsən. Nəmə xanım, bizim ənənəvi bir sualımız olur həmişə, mən məşqçilərlə, idmançılarla soruşam. Bu idman növünün ən böyük ağır zədəsi nədir? Bədi gimnastikanın? Bəli. Boksda baş ola bilər. Futbolda ayaq ola bilər. Futbolda ayaq ola. İdman növündə hər bir növdə zədə ola bilər, yəni. Yəni, əl qırıla bilər, yoxsa? Əsasən pəncədə və dizdə olur zədələr. Sizin yaşadığınız olur və zədələr. Mən pəncə hissəmdən zədə almışım. Yəni, xanım, bax, xalça üzərində də olur bədii gimnastika, buz üzərində. Buz üzərində fiqurlu kanki sürməli. O artıq... O da gimnastikaya aiddir. Xeyr, o qış idman növüdür. Oxşardır, yəni musiqi sədaları altında eləyirlər. Amma, yəni, o qış idman növüdür, yəni, fiqurlu kanki sürməli. Yəni, həmkarlı olur onun. Həmkarı da olur, amma bədii gimnastikada olmur. Va, Məhəmməd, mən bunu bilmirdim, bu gün mənim aman xanım. Yəni, bildin, mən də bir sual daha verim sizə. Buyurun. Gimnastik idmançılarımız, gimnastlarımız səhnəyə çıxdığı zaman geyimlər olur. O geyimlər kim tərəfindən seçilir? O geyimlər musiqini... Qətli qamət gözəl, maşallah. O geyim də tam onu tamamlayır, o mənə maraqlı gəldi. Geyim musiqiyə görə seçilir. Məsələn, mən milli musiqi seçmişəmsə, milli üslubda bir geyim seçilir. Milli bəli, milli detalları olmalıdır. Məsələn, belə də, yəni musiqidən... Xarici üslubdursa, musiqi... Rəngarəng bir şey ola bilər. Məşqçilərin də kömək olur ona. Bəli, əlbəttə, məşqçi və xoreoqraflar birlikdə yəni, seçilir. Əgər mən bu musiqini seçdimsə, artıq geyimi də ona görə axtarırlar. Axtarandan sonra tikdirirlər, sırf kompozisiya bir-birini tamamlayır. Kollektiv, kollektiv biz bunu. Məşqçi, xoreoqraf yəni hazır, yəni özü, idman üçün özü, yəni birlikdə. Ləman xanım, mən sizə təşəkkür edirəm həm öz adımdan, həm Məhəmmədin adımdan, həm kim sevirsə verişin tamaşaçıları adımdan. Sağ olun ki, dəvətimizi qəbul elədiniz. Bizi dəvət elədiniz. Məhəmməd, mən elə gəlir ki, bədii gimnastikadan az da olsa məlumatımız oldu. Az da olsa olub, məncə Ləman xalqı sayəsində yetərincə bir məlumat sahibi olduq. Sizlərə çox təşəkkür edirik. Vəfa xanıma da təşəkkür edirik. Ozaq İdman Klubunun rəhbərinə. Çox sağ olsun, bizə şərait yaratdı. Mütləq o idman növlərində gəlib Ozaq İdman Klubunda çəkəcək. Mən mütləq onu demək istəyirəm ki, ailələrə, balaca övladlarına olan ailələrimizə, qızlarına demək istəyirəm ki, gətirin övladlarınızı, bura mütləq gəlsinlər. Yəni, baxın, maşallah, ətrafımıza nə qədər balalarımız artıq professional bir idmançı kimi olublar, az yaşlarında. Qeyd etmək istəyirəm ki, bu zalda hal-hazırda məşq edən idmançılar bu yaşda artıq bir neçə beynəlxalq yarışlarda yerli respublika çempionatlarında yerlər tutublar. Hazırda, məsələn, gimnastlarımız bu gecə Polşaya səfərə gedirlər, gələn ay Macaristan, Latviya, yəni belə ölkələrə səfərə gedərək Azərbaycanı təmsil edirlər. İnşallah hər zaman uğurlarınız bol olsun. Çox sağ olun. Azərbaycan bayrağını yüksəklərə qaldırasınız. Çox sağ olun. Yəni turnirlərdə Azərbaycan himnini səsləndirəsiniz. İnşallah. Bu da bizim üçün böyle bir uğur olar, bir sevindirici bir halk olar. Allah, çox təşəkkür edirik. Öz idmançılarımızın uğuruna sevinmişik, sevinəcəyik daim. Bax, sən bugün əlbi sıxıram. Neçə verilişdi? İlk dəvəliniz və çox maraqlı bir idman. Sağ ol, əzəm. İndi nəyin vaxtıdır? Məncə biraz balalarımızı izləyək. Bizə bir koreografiya edirdiniz ha. Hansısa məsələ bildiyiniz bizi varsa, balalarımızın bir ikisi bizə bir koreografiya göstərsinlər. Məhəmmədi də bəlkə sinirəsiniz. Məhəmməd alınlar, sən böyle liyətlə zor. Ləman xanım deyir ki, istəmir. Qeydaf heç vaxt gec deyil. Gec deyil, amma koreografiya üçün gec deyil. Sağ olun, salamat qalın. Dəyəli kim sevirsə idmanı versin tamaşaçıları. Həmişəki kimi... Nə deyirik? Kim sevirsə idmanı, Polatdan olsun canı. Xudafiz.